hazırladık. Gel Faik, gel sen de gel buraya. Sağ olun, sağ olun. Hoş geldiniz bizim klubumuza. Fazla'nın alıp bildiğiniz gibi kickboksun tanınmış simalarındandır. Dünya Avrupa Çempiyonu'dur, özde 5 kat dünya çempiyonu'dur. Hele bu münasebetle de almıştık sizi. Sağ olun. Dostu ile de böyle diyeyim, gelipti. Burada hala görsen mi? Ha. Faik oldu da adınız. Ben Faik de gelipti. Ondan bir yerde. Ben istedim size sırası böyle sürpriz haber vereyim. Fadzi Nalp birisi de Aikido'dan birinizden kara kemerdi. Ben size onu da diyeyim ki aslında Real Aikido'dan birinizden kara kemerdi. 99. ilde Lubomir Vraçalevski'den aldı kemer. Çok şadır ki sizin kimi insanı, idmançını biz öz zalımızda belə deyə, Türklər demiş ağırlayırıq. Bizim zala gələn qonaqlar biz öz-öz baxırsınız da, indi xəbəriniz var. Biz xüsusilə elə qonaqları seçirik ki, onlar həm sadədirlər, həm təvəzzəkardırlar. Yəni sadəliyi ilə tanınmış idmançılardır, insanlar bilən ki, həm də çempionluğuna yanaşır. Elə Rafael Ağa, Eduard Məmmədov, indi də idmançılardan üçüncü sizsiniz ki, buradasınız. Bu bizim üçün bir şərəfdir. Mən özümdən razı deyilirəm amma əslində. Yox, əslində elə, mən elə eşitməmişim. Yəni, çox adamlar sağ eləyəndə, deyirlər ki, belə sadə insandır. Ona görə də biz istədik sizi burada görək, sizi idmançılarımızla tanış eləyək, yaxınlanın. Sizi salamlayıram, uşaqlara salamlayıram, təbrik edirəm. Doğrudan Aikido, mən də bir Aikido'dan qısa 94'dən, 93. ildən 99'a qədər Aikido idmanı ilə məşğul olmuşam. Aikido fəlsəfi bildiyiniz kimi də, fəlsəfi bir idman növüdür və bu idman növündə uğur qazanmaq çox çətindir və mən uşaqları demək istəyirəm ki, doğrudan onlar xoşbəxtdirlər ki, sizin kimi bir masterlə belə müəllimləri var. Mən çıxışları da izləmişəm, həmişə izləyirəm, bir nə çıxış var idi. Çox izlənilən, onu Facebook'da izlədim, doğrudan da çox möhtəşəmdir. Həm cəld hərəkətlər, orada texnikaya mən baxdım. İndi ən azından mən də bundan mühəssəsəm, mənə birinci dan almışam. Yəni, mən dərşdə gəlmə, orada o qədər sürətli hərəkət edirsən. Həm çəki var, həm də həmin çəkidə o sürət, o doğrudan da özü bir klasikadır, gözəlliyidir. Və bu idman növünü mənimsəmək özü böyük bir elm. Yəni, özü bir elmdir, böyük bir fəlsəfi elm olduğuna görə çox çətindir və mən bu uşaqlara doğrudan minnətdarımı bildirirəm ki, bu idman növünü mənimsəyirlər sizin sayənizdə və çox gözəl. Hamınızı təbrik edirəm. Yəni, bu idman növü ilə də bərabər başqa idman növü ilə də məşğul ola bilərlər əslində. Mən o vaxtım həm Aikido-da məşğul olurdum. Udarın texnikanı öyrənmək üçün boksa da gedirdim. Biraz mən də əvvələr qarışdırmışdım, Uşusandaya qaçırdım, oradan karateyə qaçırdım. Amma Aikido, Aikido-dur, doğrudan Aikido-dur. Sırf mənimsəsələr, heç bir idman növünə ehtiyac yoxdur. Özlərini də müdafiə edə biləcəklər, fizika hazırlıqlar da möhkəm olacaq. Yəni, gözəl idman növünüdür. Mən sevinirəm ki, xoşdur ki, mənə bura dəvət eləmişsiniz, sayımsınız. Çox sağ olun. Siz elə danışdınız ki, elə biləcək elə mən sizə hazırlamışam, elə qəfə cümlələrlə minnətdarım sizə, Allah razı olsun, xoş fikirlərinizə, sözlərinizə görə. Xoş olun. Uşaqlar, kimin sözü, sualı varsa Fuad müəllimə, tez-tez ünvanlayıb, Fuad müəllimin vaxtı azdır. Ona görə suallarınızı verin, cavabları versin, ondan sonra da kollektiv şəkil çəkək və tədbirimizə ekonaşlar və başlayaq. Çətli suallar verin. Asan da olar. Fuad müəllim, hansı dünya şöhrətli idmançı ilə və ya döyüşçü ilə siz ringə çıxıb döyüşmək istəyərdiniz? Yaxşı sağ olun. Dünya sağ olun. Belə xəyallarla danışsaq Tyson, belə desək də, Badr Haridir, Tyson kimi, yəni belə bir tanınmış idmançılarla oradan xoş olardı. İndi biz o səviyyə müəyyən səbəblərdən, yəni o səviyyə çıxmaq bəlkə də çıxa bilərdi, amma idmanda belə bir şey var da, mən həmişə deyirəm, idmanda bir bəxt də çox böyük rol oynayır. O qədər, bir də görürsün, yaxşı formadasan, o qədər bir problemlər ortaya çıxır ki, yola getdiyin yerdə qızdırma qalır. Bir soyuq su içirsən, boğazın ağradır. Ani dəyişdir. Ani dəyişdir, burun axmağa başladı, həm qrip tutdu, ani sən zəiflədin və yaxud da bir dənə yaxşı formadasan, qalxırsan, çiyinlə bir dənə toşka zədələndi, dirsə zədələndi. Yəni biz o səviyyə gəlib çıxa bilmədik.
Düz insan heç nə ilə heç vaxt qanilləşmir də. Yəni bildiyimiz kimi düz qrafta məhdəyə görə ki, bunun böyük bir nəticəsi var, amma mən öz nəticəmi sıfır hesab edirəm. Yəni mən o idmançılara baxanda mən deyirəm ki, mən idmançı deyiləm, sadəcə olaraq mən də belə də bir gəlib çıxmışam harasa. Amma harasadır bu. Amma mən o səviyyə özümü görmək istərdim və o elə bir idmançılarla əlbəttə ki, rəqib olmaq özü də böyük bir şərəfdir. Ben daha bu işlerde seni hiç unutmuyorum. Rahat olabilirsiniz. Nöbetçi sual kimdir? Buyur. Hayatta özünüzden daha güçlü gördüğünüz rakibiniz oldu mu? Biraz ona kuşar oldu. Ne yapıyorsun? Yok. Rakip, yani bu dövüştüklerinin yakın ki nezarda oldu. 2009 yılda böyle bir hal baş verip ilk defa dünya çempiyon olmuşum İspanya'da, Madrid'de. Orada yarı final dövüşçüsü aldı, yadımdan çıxdım. Biraz həyəcanlandım deyəsən. Maldama idmançısıydı, səhv eləmirəm sən. Maldama idmançısıydı. Həm cüssə də məndən böyük idi. Və bütün döyüşlərdə nokautla gəldi. Mən məşqçim Çingiz Eyvazov dedi ki, bəlkə çıxmayacam bu döyüşə. İç yarışım idi, getmişdim. Yəni, pol finalda elə üçüncü yerim var. Mən bu idmançıdan gözüm su içmirəm, sən əzizi. Dedim, yox. Mən də biraz inatkar insanam. Dedim, mən çıxam da, qoy çıxın, yəqin ki, mən onu qalib gələrəm. Heç inanmırdılar. Doğrudan o məndən güclü. Mən özüm də istəyirdim ki, o məndən güclü. Amma mən, o döyüş var YouTube-da. 2009-cu il yarım final döyüşü, Maldama idmançısı. Kim istəsə, baxa bilər. Yəni, onun döyüşüm çox... Başlayan kimi biz o fragmenti çıxartdırmışam o vaxtı. Amma çox böyük səhv eləmişəm. Başlayan ki, o mənə əlbəz orotu vurur, K1-dən vuruşuram. Mən knockdown düşürüm, sıradır, uzanıram, ayılıram, dururam və onu uduram. Özə çox, demək olar ki, birimizə ayrılmır, anında qızğın döyüş gedir. O momenti oradan çatdırmışam, güyə ki, mən uzandığım yer. Amma əslində o elə döyüşüm, elə maraqlı idi, yəni knockdown düşürsən, qalxıb udursan. Amma bax, uşaqlıq da biraz zamanlıq, amma o döyüş, o idmançı məndən doğrudan da güclü idi. Amma mən onu indi utdum da, olan qismət. Yaxşı olmalıdır. Elə bir titul varmı ki, siz onu qazanmaq istəyirsiniz, ancaq qazana bilməmişsiniz? Bəlk, dediyim kimi, bəli, Kabir arenasında böyük peşəkar döyüşlərdə istəyərdim, amma travmalar, biraz yaşım gəldi, tez çatdı, biraz onun üçün gərək, necə deyim, biraz başqa bir nüanslar var ki, İşləməməlisəm, biraz zaman yaşlarına, 20 yaşlarına önce peşəkar döyüşlərə gedirdim. Oradan qasırdım, qarılçı işləyirdim, bir yerdə mühafizə gecə işləyirdim o vaxtları. Yəni, şükür Allah, indi biraz o tutmur. Yəni, sırf idmançı olsan, əlbəttə ki, gənc yaşlarından başlasan, sırf idmançı olsan, 20 yaşdan peşəkara başlasan, onda nəsə eləmək olar. Amma bu yaşdan sonra mən başlaya bilərdim, indi də yaş gedir, 30-dan yuxarı, 34 yaşım var. Bunu belki də çox görsənir, saçlarım ağrıdır. 34 yaşım var, bu yaşdan sonra gecdir. Həm iş, həm məşq, o biraz fərqlidir. İstəyərdim Kabir döyüşlərində olamadım. Fadın, bu kickbox sahəsində ən yüksək K-Adin döyüşləri sayılır. Peşəkar. Bahadır Hari, onlar o səviyyədə olamadır. Onlar orada, Zabit Səmədov da bizim öz idmançımız var. Zabit Səmədov 27 yaşı var, 6-7 yıldır peşəkar vuruşur. Belarusiyada, sırf idman profilindən gelir də. Mən o vaxtı o qədər qaçırdım ora, bilmirdim hara qaçam. Bu biraz elə şeylər insanı geri salır da, istər-istər. Biraz nəticəyə təsir edir. Hə, nəticə əlbəttə ki, həvəskarda qazandıq, amma peşəkərin. Peşəkər döyüşləri biz AFSO kəməri, AFSO versiyası üzrə sənətçilə keçir. Mən axırıncı dünya çempionatında mən dünya kəmərini qazandım. Amma o səviyyə deyil. Yəni, bunu açıq demək lazımdır. Burada elə bir şey yoxdur. İstəyərdim orada olan. Ev yox, tələbələrimi yetişdirirəm. İnşallah, özüm qazanmadıqlarımı onlar istəyirəm ki, onlar qazansın. İnşallah, Allahın izniyilə. Ən yadda qalan döyüşüm
Elə o Moldovan döyüşüdür. Ən yadda qalan, ən inanın ki, o döyüşdən sonra mən 3 saat bilməmişəm kiməm. Hələ də yadımdadır. Uşaqlara deyirəm ki, o səhnə də yadımda. Çıxmışam döyüşdən. Deyirəm mən apar, görüm aparır, deyirəm hara aparır. Hamı girmişəm, biz haradayıq, Azərbaycandayıq, harayıq, mən kiməm. O qədər udar almışam o döyüşdə. 1-2 saatlıq beynimdə o termogenidir, tormozlanma gedir. O döyüşüm ağır olub. Ondan sonra da final döyüşüm. Onu qalib gəlib Erməni İran adı İran Respublikasının adına çıxmışdı Erməni döyüşçüsü. O döyüşüm də maraqlı olur. İkinci raundda nokaut edirəm. Belə o vəziyyətdə, pis vəziyyətdə Moldova döyüşündən sonra da final döyüşüm olur. O hər iki döyüş mənim yadımda qalıb. Həm ilki uğurum idi. Ona görə bəlkə də yadımda qalıb. Həm də elə çətin döyüşlər idi. Onlar yadımda qalıb. Olan var yoxsa mikrofonu söndürüm. Xoş gəlmişsiniz, salamlıyorum sizi. Sualım ona ibarət ki, sizin həm idman, həm də ki, hərbi kariyeramız var. Seçim arasında qalsanız, hansını seçərdiniz? Hamısı zəif uşaqlar, zəif suallar. Mən işdən çatdıracaq. Hər ikisi həyatımızda böyük rolu var. Maddi baxımdan əlbəttə ki, işli. Amma idmanla bizim ayrılmaz hissəsi olduğuna görə yəqin ki, idmanı seçərəm. Yəqin ki. Çox sağ olun. Ayrı, var sual. Sualınız yoxdur da, düzdür. Heç kimi sualı yoxdur. Elə siz əhmət olunuz, israf edin. Balaca bizim hədiyəmizi ifadə edən üçün. Şəkildə çəkək, bizə vaxtınızı çox almayaq. Komissar bizə, belə deyim, balaca bir hədiyə istəyirəm verin. Bizim təşəkkürnamədir bu, sizin Grand Master, bizim Grand Master şəkli var. Real Aikido özünün müdafiə sənətinin inkişafına və Azərbaycan Real Aikido İdman Klubunun idmançılarına mənəvi dəstək olduğuna görə təltif olunur Fuad Zeynal. Nəsə demək istəyirsiniz, ya kollektiv şəkilə keçək? Hər şey gözəldir. Yenə deyirəm, şad oldum ki, elə bir, yəni həm sizlə yaxından, həm tələbələrlə yaxından bir ünsiyyətdə olduq. Sizin zaldan tanış oldum. İnşallah bir vaxt edib gəlib, biz 20 ildir ümumiyyətlə yaddan heç məşğul olmamışam, amma müəyyən o fəndlər hamısı yadımdadır. Bizim qapı hamısı açıqdır. İnşallah bir arada gələn biraz təkrarlayaq. İnşallah, mütləq. Təcrübəzdə sınırlar. Siz gör, 99-da məşq eləmişsiniz. Mən 2000-ci ildə başlamışam. Formatın gedib idmandan mən gəlmişim Relakida, belə bir tarif. İlk biz Qara Kəmər, o vaxt Vaqif, mən, Rövşən dedim. Hə, sanıyorum. Fuad Məmov, ilk təzə-təzə Relakida Azərbaycanda olan. Bu da günün sürprizi də bu oldu.